Ölkə ərazisində mövcud yaşıllıqların qorunub mühafizə edilməsi, yeni yaşıllıq sahələrinin salınması ekoloji baxımından mühüm əhəmiyyət daşıyır. Xüsusilə yaşıllıqların qorunması və artırılması, çətin torpaq, iqlim şəraiti, iri sənaye obyektlərinin cəmlənməsi, əhalinin sıx məskunlaşması baxımından digər rayonlardan fərqlənən Abşeron yarımadasında daha çox önəmlidir. Abşeron yarımadasında yaşıllıq sahələrinin real vəziyyətinin qiymətləndirilməsi, uçotun aparılması və dəqiqləşdirilməsi məqsədilə inventarizasiya işləri aparılmış və ayrı-ayrı yaşıllıq masivlərinin xəritələri hazırlanmışdır. İnventarizasiya zamanı müəyyən olunmuşdur ki, Abşeron yarımadasında yaşıllıq sahələri 21 min hektara yaxındır. Bu göstərici ərazinin cəmi 5%-ni təşkil edir. Məqsədimiz tək yaşıllıq sahələrinin artırılması deyil, həmçinin ağac əkilməsini təşviq etmək, ətraf mühitin mühafizəsi, o cümlədən ölkəmizin flora və müxtəlifinin artırılması, yaşıllıqların qorunması ilə bağlı maarifləndirməyə tövbə verməkdir.